Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün Bərdə Maşın Bazarındayıq. Bərdə Maşın Bazarı həm həftənin 5-ci günü, həm də bazar günləri fəaliyyət göstərir. Siz də maşın almaq, satmaq istəyirsinizsə, Bərdə Maşın Bazarına buyura bilərsiniz. Aşağıda görsən nömrələr, rəhbərlik nömrələrdir, yəni onlardan da əlaqə saxlayıb gələ bilərsiniz. İndi də keçək maşınlarımıza. Salam əleyküm qardaş. Əleyküm əsalam. Maşınınızı gətirmişsiniz satışa. Bəli. 011 gedir, 01 gedir. 011. Hə, lap yaxşı. Həm də bildiyim qədərilə bizim 2-ci Qarabağ müharibəsinin iştirakçısınız. Bəli, bəli. Allah sizlərə can sağlığı versin. Hazırda vəziyyət cəbhədə də pisdir. Şəhidlərimiz var. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərə. Yəni yaralılarımız var. Allah can sağlığı versin. Amin. Amin inşallah. Qazilərimizə Allah şəfa versin. Amin. Ordumuza güc, qüvvət ilahidən. Amin. Buyurun qardaşım, məlumat verin maşınımız haqqında. Maşın ili 78-dir, amma 2001-ci ildə, 21-ci ildə polnustuğun yığılıbdı. 78-in maşını? Bəli, bəli. 2021-də polnustuğun? 21-də, hə, polnustuğun yığılıbdı. Kim yığdırır maşını? Bunu özüm yığdırmışam. Maşın özüm, sizdə nə vaxtandı? Özüm üçün yığdırdım. 2019-da almışdım bunu. Aha. Qoymuşdum ustanın yanına, usta da bunu yığdı, 2021-də də çıxartmışam maşını. Yəni özüm döyüşdə olduğum zamanlar biraz xəsarət aldığım üçün maşının yanına gedib gələ bilmədim. Maşında qaldı ustanın yanında. Ona görə də gec çəkdi maşının çıxarılması. Hə, motor da yığılıb. Motor 0307 ilədir. 0307. Bəli. Yəni qarpqa dörddür. Poji salondu gördüyünüz kimi. Yəni 4 altına təzə təkər var. Maşınımızın görünüşü qəşəngdir. Motorda hazırda vəziyyət yaxşıdır. Bəli, bəli. Motor da yığılıbdır. Hal-hazırda yaxşıdır. Karobkası necə? Karobka 4-dür. 4-dür. Atma səs yox olmaz da. Heç nə yoxdur. Difer necədir? Onda mı dəyişdiniz? Hamısında səs yoxdur. Heç birində səs. Bəli, bəli. 6 zadı yəqin çürük olmaz. Çürük zadı yoxdur. Dəyişdim altını tarsoka vurdurmuşam. Mercedeslərin altına vururlar. Yox, 6 özününkidir mi? Yoxsa 6 özünündür, yox. 6 özünündür. Xadavoy necədir? Xadavoyu da əla yığdırıb çıxartmışam bax. Xadavoy Sovet maşında gərək ildə bir dəfə yığasın. Bəli. O Quruntovoy yolda gedəndə 3 aydan bir yığırsan. Bəli. Bu dəqiqədə Allah şükür elə çox yerin afsaltdır. O vaxt mən özüm də işlətmişəm. İldə bir dəfə gəzdirməsən taqqıldayır. Əlbəttə, bəli. Düzdür. Salonu qəşəngdir. Bəli, bəli. Hər bir şey. Hamısı bu maşın öz üstümə gəlib çıxıb özüm yığdıranda 5600-ə çıxıb. 5600 manat xərcinə çıxıb. Bəli, motor da bez nömrədir, 1K da bez nömrədir. Maqnitofon da var? Bəli, var maqnitofon. Bahalıdır mı yoxsa? Elə bahalı da deyil. Hə, normal. Pult sistemi yoxdur. Pult sistemi deyil, yox. Gözəl. Təkərlər qəşəngdir. Təkərlər də dördü də təzədir, disklər dördü təzədir hamısı. Onun nə maşınınızda bizə də problemli yer kimi patpresi gördüm. Onu bəli. Usta salanda qoyayım da, usta salanda çatdırır. Elə salanda çatdırır. Bəli, bəli, ayrı olur. Mən dedim sonradan yəqin. Yox, sonradan olmayıb. Usta salanda çatdırır. Hə, daha siz də dediniz usta bunu qırırsa ta başqasını almağa dəyməz. Dəyməz, hə, düzdür. Maşınınızın qiyməti? Maşının qiyməti 4600. 4600 manata deyirsiniz. Deyirəm. Real alıcının nə qədər? Real alıcı olsa yəqin ki bir balaca endirim olacaq. 4300 təklifi gəlsə, vermək olar? Olar. Maşınımızı harada görə bilərlər? Maşınımızı Ağcabəddə görə bilərlər. Ağcabəddə görə bilərlər. Bəli, bəli. Qardaşım, mənə məlumat çatdı ki, hətta sizin medallarınız da var. Təltif olunmuş. Dövlətimiz tərəfindən. Xocabənd uğrunda, Ağdam uğrunda döyüşlərdə 2 dənə medal. Bəli. Allah sizlərə can sağlığı versin. Sağ olun. Bir daha. Sağ olun. Uğurlar qardaş. Sağ olun. Sağ olun. Sağ olun. Salam əleyküm qardaş. Allah xeyir versin. 07-ci satırsız. Buyurun, məlumat verin bilək necə maşındır? 2009, heç bir problemi yoxdur. Nə vaxtdan sizdədir maşın? Elə sabahdır, 2009-a məsələ. Birbaşa sizin öz adınızdadır maşın. Çox gözəl. Necə maşındır? Otursuz, süper. Nə yaxşı bəs satası oldunuz? Bugün modlu maşınlarından biridir. Vallahi. Özünüz də cavansız, gəncsiz. Dəyişik. Başqa maşın. Onda maşın haqqında daha yaxşıdır məlumatınız. Bəli. Motor necədir, nədir? Motor 06 motordur. Motor deyirsiniz açılmayıbdır. Deyil. Bax,
Yaxşı. Biraz xahiş edirəm, yaxın gəl. Karupkanın vəziyyəti necədir? Atması, səsi. Difer necədir? Difer bunlarda xəstəlik olur. Ümumiyyətcə belə deyək də, sıfırdan sizdə olan maşındır. Karupkadır, diferdir, əl gəzdirmişsinizmi? Elə özündə gələn necədirsə o vəziyyətdədir. Çox gözəl. Altında vəziyyət necədir? Çürüyü pası yoxdur ki. O da gözəl. Kadavoy sistemi. Her şey, hamısı təzəsində. Təkərlər də, disklər də qəşəngdir, təzədir. Detallardan? İki detal dəyişikdir. Sol kırlı. Qabaq kapotundan sol kırlı. Nədən dəyişib? Səbəbi nə olub? Vurulub mu yoxsa? Udarı necədir? Elə güclü udarı olub. Güclü udarı olub. Amma güclü deyəsən aparatura yığmışsan, bagaj doludur. Neçə dənə arxada kolonka var? Bunun kolonka, iki basır, qaçısı deyil. Xod verəndə içində oturmaq olur, yoxsa elə qıraqda oxutmaqdan ötəridir? Qıraqda. Magnetofon nədir? 71-50. Bu tanla, o adla deyilən magnetofonlar onlar. Vabşi, aparaturanın qiyməti neçədir? 2500. 2500 manat təkcə aparaturanın qiyməti. Bir də maşınımızın opşi kraskası var idi mi, yoxsa yox? Bu, kraskalanıb. Opşi kraskalanıb. Salon da vəziyyəti mənə elə gəlir, yaxşıdır, ideal vəziyyətlərdir. Sistemidir, podiomlikdir. Şüşələr podiomlikdir. Önlər. Qutdakı var. Maşınımızın qiyməti? 8 min. 8 minə deyirsiniz mi, yoxsa elə sonudur mu? Aşağı yerdə var yəqin ki. Aşağı yerdə var. Təxmin nə qədər? 300-400 manat yer var. İzləyicilər indi baxır da deyir birdən. 200 manat. Hə, 200 manat. Maşınımızı görmək istəyən? Zərdəfan. Zərdatdan gətirmiş. Gözəl. Uğurlar qardaşım. İnşallah elə bu günlərini satarsınız. Sağ olun. Siz də sağ olun. Salamun əleyküm qardaş. Əleyküm. Allah bazarınızı versin. Çox sağ olun. Hyundai markalı maşınınızı satırsınız. Bəli. Aha, burası köhnə modellərdən də var. 96-cı modeldir. 96-cı ilin maşınıdır. Bəli. Buyurun, məlumat verin izləyicilərimiz də bilsin. 1.8 motordur. Təkərlər təzədir. 1.8 sadə motordur. Sadə motor, sadə motor. Sizdə nə vaxtlandı maşın? Ona görə suallarımız qədər. Hə, 200-dürsə deməli onu da yaxşı bilirsiniz. Motorda vəziyyət necədir? Şükür, yaxşıdır. Nə vaxt yığılıb sonuncu dəfə? Sizdə yığıldı mı, yoxsa siz alınca ilə bir aldınız? Noldan yığılıb maşın. Siz özünüz yığdırmışsınız? Özümüz də suyuq, özü yığmışıq. Şey. Özünüz maşın ustasısınız? Bəli. Hansı sahəsiz, maşının hansı? Dəmirçi. Dəmirçi, hə, güzə. Amma heç əl gəzdirməmişsən maşını elə? Yox, aldığım kimi də sürdüm. Motorun vəziyyəti hazırda yaxşıdır. Yağaz atma səsi yoxdur ki. Yağaz atma yoxdur. Elə də. Alan adam peşman olmaz ki. Yox. Yoxsa qorxulu maşındır, alıb özlərini işə salar. Karupkası necə? Karupkası yaxşıdır. Heç birindən atmır. Avtomat karupkası? Yox, mexanika. Mexanika. 5 olur mu, 4 olur mu bunlardır? 5-dir. 5 skor. Gözəl. Diferdir mi, yoxsa ön çəkir mi? Yox, qabaq ön çəkir. Kranatlar necə? Yaxşıdır. Tapmaq olur mu bunun detallarını, zapçastları? Hər bir zapçastı var. Hər bir zapçastı var. Detallardan bilinmir, nələr dəyişilibdir? Bu maşınlarda demək olar ki, detal dəyişilmir. Elə nəyi var, hamısı özündür. Bir dənə patlesin, məsələn, çatdır. Yəni, onunla dəyişməyə ehtiyac yoxdur. Yəni, bu normal bir qiymətlərdir. Xadavoy sistemi də yaxşıdır. Düşdür, yaxşıdır. Yox, yəni, alan adam deyirəm, əlində qalar evdən. Qalmaz. Qorxumuz odur. Yəni, özüm üçün, kef üçün gətmişəm, satmalıram. Təkərlər qəşəngdir, disklər normaldır. Akkumulyator təzədir. Akkumulyator da deyirsə təzədir. Magnetofon da var. Var, bir işləyir. Şüşələr necə, əlinəndir mi? Əlinəndir. Pult sistemi? Pult sistemi var. Əlavə nə funksiyaları var bizim bilmədiyimiz? Düzdə o vaxt elə funksional maşınlar red-gret qolub. Heç bir funksiyası yoxdur. Elə sadə motordur, sadə maşındır. 011 kimi bir maşındır. Aha, 011 kimi maşındır. 011 qiymətlərdə elə maşındır. Sizdə nə var, qəşəngdir ha? Pistör, babatdır. Çıxolu varmış, yəqin ona görə qoruyubdur, yoxsa çəkilibdir yox. Çıxol? Təmizləmiş. Siz təmizləmişsiniz. Özümüz də yurt təmizləyir. Qiymətini deyim sizə. Qiyməti gələn olsa razılaşır, 3 minə qutaranı, sonu. Sonu 3 minədir. Evet. Daha 2-8-ə siz narahat eləməsinlər. Razılaşmaq olar. Yəni, olar, elə yeri var. Razılaşmaq olar. Allah çıxan sağlığı versin sizə. Hansı rayondadır maşınınız? Zərdəf rayon.
Uğurlar arzu edirəm. Çox sağ olun. Siz də sağ olun. Salam aleyküm. Qardaş, Allah xeyir versin. Mercedes maşınınızı satışa gətirmisiniz. Maraqlanan da çoxdur. Yaxdan elə baxırlar, danışdırırlar. Buyurun, siz də məlumat verin, izləyicilərimiz də bilsin necə maşındır. Biri 97-dir, 2-4 motor. 97-ci il maşını 2-4 motor. Sağ olun. Sizdə nə vaxtdan? 1 ildir bizdən. 1 il içərisində nələr düzəltdiniz? Nələr xərç etdiniz? Heç. Heç nə. Benzin töksür. Elə aldığınız kimi. Bəli, bəli. Motoru necədir? Super vəziyyətdə. 350.000 göstəricimiz var. Bəli, bəli. Orijinal probel. Orijinaldır. Motorda səs, yağ azaltma. Heç. Neçə motor açılıb yığılıbdımı? Heç. İdi yani çok belə deyim, neçə il yani? Baxanda belinə də az. Karobka da vəziyyət necə? Elektron karobkadır. Avtomatdır? Bəli, bəli. Güzel. Difer necədir? Səs filan yoxdur. Heç. Altında vəziyyət? Üstünə tərdi altda heylər. Nəsə vurulub dağılması, pası, köçürülü yoxdur ki. Kadavoy necə? Super. O da yaxşı. Bəli. Kraska yəqin kəmə vurulmuş olar. 97-nin maşına yəqin ki. Ən azından bir dəfə vurulub, bəlkə də hələ iki dəfə. Ola bilər. Bizdən qabaq olubsa olubdur. Ya, detal dəyişdiyin amma bilmirsiniz. Yox, detal dəyişmir. Bez detal. Təkəri yaxşıdır. Hamısı qaydasın. Qabaq təkərlərdir. Hamısı təkərlərdir. Arxalar biraz işdən. Disklər də qəşək disklər. Bəli, bəli. 800 manat almış disklərini. Salon da vəziyyəti yaxşıdır. Koca salondur. Koca salonu proses dəri çəkdirmişik. Ya dediyinə adam təyər. Özü kojadır, hə salon? Bəli, bəli. Amma full deyil, yoxsa full gedirlər? Full salon. Bunlar full gedirlər. Bəli, bəli. Ana var, əl çək kocama atışı ki nə kondisioneri necə işləyir? Super vəziyyətdə. Yaxşı işləyir. Mutlaq işləyir. Bəli, panoramalı. Panoramalı. Bilmədi qalır. 97-dir. 12 yarıma. 2-4. Bəli. Magnetofon da var? Bəli. Səs işləyir. Qəşəngdir mi? Bahalıdır mı? Bəli, bəli. Əlavə nə funksiyalar? Magnetofon ya normal pat magnetofondur. Kolonkaları yaxşı damlıdır. Nə funksiyaları var maşınınızın? Funksiyaları valla yalan. Podiomlikli pultda onlar var? Hər bir şey. Dördü də podiomlikli. Bəli, bəli. Gözəl. Qiymətin də 12-yə dediniz bəyə. 12 yarıma. 12 yarıma. Endirimlə neçə? Real alıcı ilə danışaq. Maşın yanında. İndi onlar bilsinlər ki, sizinlə əlaqə saxlasınlar. Boş-boşa zəng vurmasınlar sizə. Bütöv 12-yə vermək olar? Razılaşar. Razılaşmaq olar. Maşınımız hansı rayondadır? Ağdaş. Uğurlar arz edirəm qardaş. Sağ olsun. Sizin də. Salam aleyküm. Aleyküm salam. Qardaş, Allah xeyir versin. Sağ olun. Mercedesinizi siz də satırsınız. Bəli. Amma sizin Mercedes E-Class gedir də? Bəli. 4 göz. Bəli. El arasında. Bəli, bəli. Buyurun, məlumat verin bizə necə maşındır? Maşın, yəni demək olar ki, bazarın superidir. Dəqiq gözüdür. 2.7 motordur. 2001 maşınıdır. 2001. Bəli. Yəni özü də çəkiliş son buraxmışdı da bundan sonra model dəyişir də deyəsən. Bəli. Yəni özü də çəkdiniz, gördünüz. Yəni işıqlandıra da bilərsiniz. 8-7 deyə. Maşın göz qabağı. Nə vaxtdan sizdədir? Neçə il işlədirsiniz? Bu gün 12 yarım. 7 ildir. 7 ildir sizin maşın. Bəli, 7 ildir. Gözəl. Onda daha yaxşı məlumatınız var maşına. Bəli. 424.000 probek göstərir. Bəli. Motorda vəziyyət necədir? Super. Açılıbdır mı motor? Yox. Əl dəymir. Əl dəymir. Yəni aç. Yağ azaltma, səs. Heç nə. Bir dənə səs. Bir də 35 bar gəmi kimidir. Bax, hissəsi bayaqda oturdu deyir ki, yəni biraz elib ki, camaata maddi durum, maddi cəhət zəif olduğuna görə. Hə. Karobka da vəziyyət necədir? Super. Avtomat karobkadır? Bəli, bəli, bəli. Avtomat karobkadır. Diferi necə? Diferində bir dənə səs ola bilməz. Yəni hansısa bir laf bilən mütəxəssis otursun, sürsün. Bir problem maşındır. Ümumiyyətlə nələrində bunun problem yaranır? Tez-tez nə üçün üstə müraciət edirsiniz? Hansı səbəbindən? Vallahi bunu mən bir dəfə təkər dəyişmişəm alandan. Ancaq öz işimə sürmüşəm. Mən bundan 7 ilə bircə dəfə təkər dəyişmişəm. Hə, bir dəfə təkər dəyişmişəm. Mən işimə sürüb keçib saxlamışam evim məhəlləmdə də belə. Onda elə siz alanda da problem çox imiş yəqin, hə? Təkərlər bu arada yaxşı, disklər yaxşı. Maşının altında vəziyyət necədir? Bir dənə köy ola bilməz.
Onlarda hələ çürümə olmur, plus bunu soruşuruq. Ola bilməz ki, bir dənə. Kadaboy sistemləri. Super, super. Səsi ki, otsun, yoxdur ki. Bir dənə səsi otsun, boy bitirəsi sözsün. Yəni maşınıma da cavab deyəm. 19 minə deyirəm. Kraska var maşında? Maşında bir dənə kraska yoxdur. Keçən bazarı 18500 verirlər, verməmişəm. O uşağa görə, uşaqla nəsə razılaşmadım. 18500 verirlər, verməmişəm. Yəni amma bu bazar versələr verəsizmi? Heç elək. Məhsulatlaşdıq uşağının vermək olar hə. Oğlunuzdur uşaq dediyiniz? Balaca qardaş, şimdi verirlər oğlum, ki, oğlum kimi şeydi. Bə, böyüklər mənim, ağsaqqallar mənim. Amma maşın sizin maşındır da? Bəli. Allah yaxşı. Kraska deyirsiniz, yoxdur maşınızda? Yoxdur, bir dənə kraska yoxdur. Gəlsin. Zavod kraskasıdır mı? Zavod kraskasıdır. Ne lazım? Ne gözəl. Super salon. Salon da yaxşıdır. Koca salondur. Koca salondur. Qəşəng. Bir dənə zamçeni, bir dənə peçeni ola bilməz. Magnetofon da işləyir də yəqin ki. Magnetofon da işləyir. Kondisioner də demədiniz. İşləyir, kondisioner də işləyir. Sizin nə qızdırıcılar işləyir. Nəysə bir dənə işləmir, söhbəti yoxdur. Şüşələr əllə demə, padionikdir. Bəli, padionikləndi. Luku yoxdur amma maşının. Luku yoxdur, maşının luku yox, bəli. Aha, gözəl. Hə, obşi maşınımız amma dizel mühərrikdir. Tam onu demədik. Dizel mühərrikdir. Hə, yanacaq sərfiyyəti. Yanacaq sərfiyyəti deyilə bilər ki 2.7-dir, 5 litr yanacaq yandırır. 100-ə 5 litr. Asfaltda, asfaltda bəli, 100-ə 5 litr yanacaq yandırır. Kondisioner vuranda artır mı 1 litr? Bax, biraz demək olar ki, biraz. Biraz hiss olunur da bəli. Maşınımızın da qiymətini dediyik, maşınımızı görmək istəyən harda görə bilər? Bəli. Ucar rayonunda. Ucardadır maşınımız. Bəli. Təzə tikilən qəsəbədir. Göyçay yolunun üstündə. Bəli, Göyçay yolunun üstündə yaşayıram. Kim maraqlanmaq istəyərsə gələ bilər. Uğurlar arzu edirəm. Sağ olun. İşıqlandırdığınıza görə minnətdaram. Siz də sağ olun. Allah canınızı sağ eləsin. Nə yaxşı ki sizin kimi oğlanlar var. Allah sizi var eləsin. Sağ olun. Sağ olun başıma. Sağ olun deyək. Salam əleyküm. Qardaş Allah xeyir versin. Sağ olun. 04-də sizin maşınınız. Bəli, bəli. Buyurun, məlumat verin bilək necə maşındır bu maşın? 2011-ci ildir. Bütün hər şey Xadavoydur, təkərdən, fotoqraf qoymuşam. Hələ işlədən mən sürəkli maşındır. 2011-ci ilin maşındır. Sizdə nə vaxtdandır? Məsələn, il yarımda dolar. Bir il yarımda sizdədir? Bəli. Nə işini almışdınız, niyə satası oldunuz? Böyüyümü almaq istəyirsiniz artıq, yoxsa? Hə, yaxşı maşın almaq istəyirəm ona görə. Yaxşı deyilmi, yoxsa sizin işiniz əyətlədir? Yox, yenə marka almaq istəyirəm də mə. Hə, laf yaxşı. Bunun vəziyyəti necədir? Motorda vəziyyət əsas. Super. Xadavoy, motoru, bütün hər şey yəni super vəziyyətdədir. Yağ azaltması yoxdur ki? Yox, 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 heç nə yoxdur. Gözəl. Karobkası necə? Karobkası da qəşək 5, injektor motor. Diferin vəziyyəti? Əla. O da deyirsiniz. Hə, altına baxmamışsınız? Baxmışam. Yaxşıdır mı? Super vəziyyətdir. Bir dənə çürüyü yoxdur altında. Xadavoy necədir? Əla, hamısını tədə dəyişmişəm. Altında nəsə gücləndirilmiş şiş olubdur mu? Yəni üstünə bagaj vuranda yük sat götürəndə. Necə də yük vurmamışam. Mən il yarımda məndə də heç mən buna yük vurmamışam. Bagaj belə var amma üstü. Bagaj indi. Yəni özüm mağazam var, elə belə yəni yüngül var mal gətirib. Yəni belə sırf xalq olsun. Yəni deyirəm bagajlıq verəsiz, verməyəsiz də alan adam. Verərik. Belə alan olsa verərik. Salonda vəziyyət. Yox, salonda vəziyyət belə. Normaldır. Öz çıxolların bilmirəm, o yəni öz çıxoldur. Öz çıxolda yaxşıdır. Öz çıxolda yaxşı. Öz çıxolda super vəziyyətdir. Bizə yerində də deyir var, yəni qəşəngdir. Kirli zad deyil. Magnetofon da var yəqin ki. Piyanoyuz. Buna bir o qədər də yəni maya qoymağa ehtiyac yoxdur. Ehtiyac yoxdur. Pult sistemi necə? Pult sistemi də var, yoxsa yox? Yox, yox. Yoxdur. Şüşələr də əlləndi. Əlləndi. Kraskası var da maşınızın. Yoxsa? Kraskalanıb maşın? Oğlum məndə onun da kraskalanmayıb. Bəlkə ondan qabaq kraskalanıb. Detal bilmirsiniz dəyişdirir. Yalan deyərəm onu. Onu da bilmirsiniz. Tekerlər yaxşı, disklər normalı. Yəni problemlərini də deyin də bizə. Vallahi elə bir problem yoxdur. Yalan nə deyim ki. Yəni özüm üçün. Yəni, alan adam nə qədər xərc çəkməlidir bu maşını? Alan adam elə bir, yəni bir müddət elə bir xərc çəkməyə ehtiyac yoxdur. Qiymət neçədir maşınızın? 7-8-ə deyirəm. 7-8-ə deyirsiniz. İndirim nə qədərdir? 300-400 keçmək yeri var? 200-300.
Keçəri. Hansı rayonda bu maşın? Kerem Boydu. Uğurlar arzu edin. Biraz. Sağ olun. Siz de sağ olun. Sağ olun. Salam eləküm. Kardeş Allah bazar versin. Sağ olun eləküm. Günlərin nolu yediniz, gətirmişsiniz ki satasınız. İnşallah xeyirlisi ilə. Sağ olun, teşekkür ederim. Buyurun, məlumat verin bilək necə maşındır maşınınız? İl 2009'dur kardeş. Bezdetal maşındır. Klasika özümdən 3 ildə özümdədir. 3 ildir maşın sizdədir. Bir il bundan qabaqda klasikalaşmışam. Diski təkərləri təzə, Peridox 0-dan yığılır. Maşında differ, muz, karok, kamsın ideal vəziyyətlərdir. Motor ümumiyyətlə açılıbdı mı? Yox, məndə 3 il ərzində açılmıbdı. Mən avanda su ilə almışam. Baxıbdı, deyir, heç bir problem yox. Yağız atması, səsi yox? Yox, qətliyəm. Karokası necə? 5-di, heç atından atılır. Səs də yoxdur? Yox, yox, qətliyəm, heç bir şey. Birdən görsən deyirlər 5-də uğultu. Deyirəm, uğultu olur, patentlikdə zədə problem olur. Amma yoxdur. Amma yoxdur. Mən bundan qabaq 07-də var idi o səs. Difer necədir? Difer qəşəyi ideal. Səsi yoxdur ki? Yox, yoxdur, ideal vəziyyətdə. Altın vəziyyətdə? Çürüyü, qətliyəm yoxdur. Maşında bez, klasika məndə klasikalanan bez detal maşındır. Xadaboyu necə? Super, realım. Bagaja kimi pult sistemi. Maktabın piyano ilə maktabındır. Kolonka 4-də. Bahalıdır mı maktabın? Bəli, bahalıdır. 150 manat almışam. Kolonkanın da 4-dünə 220 manat olaymış. Cəmisi nə elədir? 300-ü keçdi ya? Bəli, 300-ü keçdi. Pult da var, padiomik da var. Padiomik? Şüşələr, bəli. Yox, xeyr, yox. Oxşu, maşınızın problemi yerləri başqa? Heç bir problemi yoxdur maşının. Yox, deyəcək. Hə, özümdəcə klasikalanıbdır və sənə. Nə klasikalanıb? Detal deyirsiniz, dəyişilmir. Detal dəyişilmir, yox. Təkərlər yaxşı, disklər yaxşı. Təkər 3 aydır altına vurulub. Diskləri təzə almışam, yəni klasikalatmamışam. 4 də təzədir. Gözəl. Maşınımızın qiyməti neçədir? Qiyməti 6500. 6500-ə deyirsiniz mi, yoxsa sondur mu? Yox, qutaran o. 6500. Kimsə 6400, 6300 istəməsə? 6400 istəsə verərəm, amma ondan aşağı. İli 2009. İli 2009 deyib. Maşınımızı görmək istəyən? Ələqə nömrəniz 055 241 11 21-dir. Maşın görən boydadır. Uğurlar arz edir. Sağ ol, çox sağ ol. Minnətdarım. Qardaş, Allah xeyir versin. Sağ olun. 06 maşınınızı satırsınız. Buyurun, məlumat verin bilək necə maşındır? Mən 1.6 şey 06 silindli motordur. Karobka 5-dir. Xadaboy çiçək kimi. Akkumulyator, yağ, nə bilim, ağlına gələn motorxanada nə görsən, hamısı təzə dəyişilib. Alcantardandır. STP 5 şmkonlu. 4 dənə təzə təkər. Detal dəyişməyib. Salon gördüyün kimi. Nə bilim, içində aparaturası var indi azdan çoxdan. Maşınımızın 2 dənə sliter var. İstəsələr onu verərəm. Prosta akkumulyatora görə qoymamışam. 2005-ci ildir. 2005-ci ilin maşını. Sizdə nə vaxtdandır? Mən bizdə deyən xalam oğlunda olmuş maşın. Məndə hər hansı bir 5 aydır. Dördə belə. Xalanız oğlunun adına da indi texpas. Ha, isə onda da. Hə, məndə general nidə vermişdim. Yəni alan adam birbaşa ondan ala bilərmi? Problem deyil, özümüzün əlimizdədir. Nə tərsi general nidə vermişdir. Birbaşa formu. Birbaşa formu fərqi yoxdur öz əlimizdədir. Eləmir. Salon deyirsiniz 06 motordur. 06 motorun vəziyyəti necədir? Açılıbdır mı, yığılıbdır mı? Yox, maşından nə görsən zavoddur. Yağız atması yoxdur. Qaz atsa bir aydan sonra qaytara bilər. Karokasın vəziyyəti necədir? 5-dir. Liboy sürətdə 80-da, 90-da, 100-də verir. Maşında əsmə, drajeni olsa mənlikdir. Öz karokasıdır yoxsa dəyişilib karokasıdır? Özdür. Nədir adını oydu maşın? Dişir necə? Səs olsa yenə deyirəm, qaytarsın. Maşında heç nə bir problem yoxdur maşında. Altın vəziyyəti? Çəkdimdir. O da yaxşıdır. Detallardan zavoddan sonra. Bir dənə bunu özüm düzəltdimirəm ki, alan adam görsün, o külək qat deyib. Onu özüm klasikalifçə etdim. Bir dənə qapıda var. Hə, bir dənə o qapını bir dənə külək qat deyib. Onu da özüm düzəltdimirəm ki, görürsün. Klasika necə? Klasika klasikalamış. Topçu klasikalamış. Topçu klasikalamış. Gözəl. Bir dənə parilovka ehtiyacı var maşına. Xadaboy da deyirsiniz, yaxşıdır. Disk təkər super görsənir. 20 gün almışam. Disk təkər eləmi? Akkumulyator dünən almışdı. Yağ 5 gündür dəyişdi. Özdə super yağ 50 manat vermişəm. Maşında tok sistemi 80 manat vermişəm. Daha obşi yığılıqdan maşın. Salon necə? Salona keçir. Salon da super gördüyün kimi. Öz salondur da yoxsa? Öz salondur. Prosto işlər görülür. Orijinal çıxollar necə? Qapılar da yığılıqdır. Bel yığılıqdır. Orijinal çıxollar da. Və putla hər şey. Putla da. Bagajka. Hədə qapı mamsa. Şüşənin qalxıb yenməyə elektrondur.
önlərdir yəni. Önlərdir. Kanopka ilə. Önlərdir. Magnetofon necə? Orijinal Pioneer magnetofondur. 800 dənə kalın kanopka. Bahalı sistemli misə sistem? Bundan da bahalı sistemimiz var. İndi baxsa bu polkanı çıxardıb o polkanı verə bilərdi. Hə, dəyişməkdir hətta. Olsa tel dediyin də ordadır yoxsa? 8 kolonkada 2 dənə üstlü tel var. Polka prostat demiqrafları istəyir. Bu polkanı çıxardıq, o polkanı taxısına verə bilərəm. Onda da 650'li, 600'lik kolonkalarda hamısı krom 600 yan elində. Qiymətindir, onunla da qiymətin dəyərsiz bir fərq o var mı? Qiymət eynidir, yox, fərqi yoxdur mu? Bəs nə acəb dəyişmək niyyətini, yəni? Özümündür də hamısı. Yox, hansı cəhətdən alanı sərf eləyər? Bunlar mı, onlar mı? İkisi də eyni gücdədir. Ha, güc eynidir, sonra. Yox, güc biraz onda üstü temin artıqdır. Onda 8 kolonka var, qardaşımız da baxır maşınıza. Onda 8 kolonka, bu 6 kolonka. Hə, qiyməti neçədir maşınımızın? Maşın qiyməti 5700. 5700-ə deyirsiniz. Amma 5-ə vermək fikriniz yox. Yox. Çünki bayaqlar kimsə soruşdu, dediniz yox, heç onun adı. Neçəyə vermək olar? 5-3-ə vermək olar. 5-3-ə də vermək. 5600 maksimum. Eyni şeylərəm. 5-5 necədir? Yanında. Yanında 5-5-ə vermək olar. İzləyicilərimiz təbii ki, baxdır. Maşınımızı harada görə bilərlər? Bərdədə. Uğurlar arz edirəm. Nömrənin üstündə verirəm. Nömrəni də verirsiniz, pay verirsiniz. Uğurlar qardaş. Telefon nömrənizi görürük. 050. Buyur, buyur, buyur. 050 424 38 64. Yenə də uğurlar qardaş. Versən çıxıq hadi işte. Fotoya görə foto. Salam aleyküm qardaşım. Allah bazarınızı versin. Qəşəng bir dənə olan bir gətirmisiniz. Olan bir son vaxtlar tapılmır. Məsələn, qutlu qarantin, yoxsa mən tapıram. Qismət. Buyurun, məlumat verin bilək necə maşındır. 83 maşınımız Zabuqdan bizdədir. Silinli motordur. Zabuqdan bizdədir deyəndə 83-dən sizdədir mi? Bəli. Bu sənəd təsdiq edir yoxsa? Kimin maşını olubdur? Yəni? Əhməd Yatan. Allah rəhmət eləsin. Maşınla da məlumatı daha yaxşıdır da siz yaxşı bilirsiniz. Motor nədir? Motoru silinli yıldırmış. Nibiyo. Nibiyo yıldırmış. Aman öldürmüyor hərəkətdə. İndi hazırda vəziyyət necədir? Səsi, yağ azaltması? Yox, heç bir şey. Karokkası necə? Karokka yaxşı. Dörddür mü? Evet. Öz karokkası necədir? Evet, dəyişimdir. Atması səsi yoxdur ki? Yoxdur, yox. Difer necədir? Bir dənə monster səs var. Səsi var? Evet. Hansı sürət aralığında səs edir? Yoxsa elə bak, şey səs gəlir? 80-90 arasında bilinir. Bahalı bir şeydir mi difer? Yox, 200 manlık fərzi var. 200 manlık? Altında vəziyyət necədir? Əla. Çürüyü, pası, pol ümumiyyətcə özününkidir. Əla. Öz poldur. Siz xadavoy necədir? Əla. Bu da yaxşı. Maşını ümumiyyətcə nə vaxt gördünüz? Maşını mı? Çoxdan mı yoxsa təzələcə mi? Yox, bu arxasını təzələsi yoxdurmuşum, arxa hissəsi. Arxa hissəsi. Yox, ümumiyyətcə maşın yaxşı görsənir, ona gedir. Təkərlər yaxşı, disklər yaxşı. Salon necədir? Salona keçək. Orta da normal. Normaldır. Öz sedan yalardı mı? Evet. Çikollar ama değişmiş olar. Evet. Pul sistemi necə? İşleyim. Koltuğu da var. Şüşeler elin? Evet. Magnetofon necə? Magnetofon var, kalankası yoktur. Yok. Çalayan olsa işte de. Ha. Desen kaset ne oldu magnetofon? Ben gözüm öyle değil. Kaset ne oldu ama indiki zamanın şeyine işleyim. Koşmağa nasıl imkanlar var? Ha, güzel. Maşımızın problemi bir yeri birceden deyip yer. Evet. Kraskasına ihtiyaç yoktu, geçek kraskası var. Orada yağ yemiyor. Qiyməti neçədir maşınınızın? 5-ə deyil. 5000-ə. İndirim nə qədərdir? 400 manat keçmək olar? 300-400. 300-400. Maşınım sağ sıraya. Şəki. Şəki şəhərində. Uğurlar qardaşım.